Biz valideyn olandan sonra bizim vəzifələrimiz də böyüyür, məsuliyyətimiz artır. Düşünürük ki, yəni biz valideyni demək ki, bir şəxsiyyət yetişdirməliyik. Buna görə də çalışırıq, özlərimizdə işləyirik. Heç kim qüsursuz deyil, səhvsiz deyil, ideal heç kim, heç nə yoxdur. Amma valideyn ən azından öz üzərində işləməlidir. Bir çox şeyin fərqində olmalıdır, maraqlanmalıdır, araşdırmalıdır ki, mən övladım üçün nələri eləməliyəm ki, düzgün eləyim. Xeyli müddətdir ki, uşaqlar üçün nağıllar səsləndirirəm və buna da ana olandan sonra başlamışam. Yəni övladım üçün hər gün nağıllar səsləndirirdim və qızım da yeni-yeni nağıllar istəyirdi. Uşaq var ki, hər gün eyni nağılı təkrar-təkrar dinləmək istəyir. Bu da əslində təbiidir. Bəzən baxırıq ki, valideynlər bundan şikayətlənirlər ki, hər gün eyni nağılı neçə dəfə oxumaq olar, uşaq niyə belə istəyir? Amma bu da təbiidir. Uşağın demək ki, həmin an buna ehtiyacı var. O hər dəfə həkk eləyir, hər dəfə bir parçasını həkk eləyir. Buna görə də təkrar-təkrar istəsə də səsləndirmək lazımdır. Amma mənim qızımda isə vəziyyət fərqli idi. Hər gün yeni nağıllar istəyirdi. Mən də oxuyurdum. Bir də baxırsan, həmin an əlinin altında vəsait yoxdur və bu zaman məcbur olursan ya özün nağıl qoşursan, ya da müraciət edirsən sosial şəbəkələrə, internetə. İnternetdə də bildiyimiz kimi külli miqdarda vəsait var, material var. Yəni sayı çoxdur. Xüsusən də xarici dildə, Azərbaycan dilində ürəkaçan nağıllar, tam ürəyə yatan nağıllar olmadığından, yəni əgər həm də valideyn seçicidirsə, valideyn çox şeyə diqqət eləyirsə, buna görə də öz dilimizdə ürəyimcə nağıl tapa bilmədiyimdən xarici nağıllara müraciət eləyirdim. Ya elə rus dilində, ya da tərcümə eləyərək qızım üçün oxuyurdum. Daha sonra düşündük ki, bunu başqa uşaqlar üçün də eləmək olar və o zaman balaca WhatsApp və Telegram üzərindən qruplar yaradaraq uşaqlar üçün səsləndirirdim. Ondan sonra da qərarlaşdırdıq ki, niyə bunu daha da genişləndirməyək, başqa uşaqlar da faydalansınlar öz dilimizdə, Azərbaycan dilində gözəl, maraqlı, faydalı nağıllarla tanış olsunlar və bu zamanda artıq audio nağıllar kanalını yaratmış oldum. Və biz valideyn olandan sonra bizim vəzifələrimiz də böyüyür, məsuliyyətimiz artır. Düşünürük ki, yəni biz valideyni demək ki, bir şəxsiyyət yetişdirməliyik. Buna görə də çalışırıq, özlərimizdə işləyirik. Heç kim qüsursuz deyil, səhvsiz deyil, ideal heç kim, heç nə yoxdur. Amma yəni hamıda psixoloq və ya pedaqoq olacaq deyə bir qayda da yoxdur. Amma valideyn ən azından öz üzərində işləməlidir. Bir çox şeyin fərqində olmalıdır, maraqlanmalıdır, araşdırmalıdır ki, mən övladım üçün nələri eləməliyəm ki, düzgün eləyim. Yəni ən azından heç olmasa təməl qaydalar var ki, bunları bilsə çox gözəl olar. Və mən də bir valideyn olaraq axtarıb araşdırırdım. Uşaqlar üçün xeyirli olan nədir, ziyanlı olan nədir və bu zaman da baxıb görürsən ki, nağılların özü də uşaqların inkişafında böyük rol oynayır. Hələ fikir versək ki, bugün dünyada psixoloqların özü də terapevtik nağıllardan istifadə eləyərək uşaqlarda olan bəzi davranış pozuntularının üstündə işləyirlər, korreksiya eləməyə çalışırlar. O zaman başa düşürsən ki, həqiqətən də nağılların uşaqların inkişafında rolu böyükdür. Bu istər olsun bilgiləndirici nağıllar, öyrədici nağıllar, istərsə də terapevtik nağıllar. Və xüsusən də nəzərə almalıyıq yaş faktorunu. Uşaqların beyni əmici olur. Bir süngər kimi onlar hər şeyə hopurlar körpəlikdən. Yəni bütün o təməl ki deyirik, onların hamısı kiçik yaşlardan qurulur. Buna görə də diqqətli olmaq lazımdır. Biz övladlarımıza nə veririk? Biz övladlarımıza nəyi göstəririk, nəyi dinlədirik, nəyi çatdırırıq? Və bu zaman artıq valideyn özü də bir ələyə sahib olur. Mən həmişə bunu deyirəm. Yəni süzür. Material çoxdur, vəsait çoxdur, amma biz onun hamısını uşaqlarımıza çatdırırıqmı, çatdırmalıyıqmı, məsələ burasındadır. Və bu zaman həmin ələk bizim yardımımıza çatır ki, biz oradan artıq lazım olmayanları süzür, lazım olanları da saxlayırıq, uşaqlara çatdırırıq. Və istərdim valideynlər nəyə diqqət eləsinlər, bunu vurğulayım. Körpə uşaqlara hansı nağıllar çatdırılır? Körpə dediyim, yəni az yaşlı uşaqlara. Nağıl çoxdur. Yəni orada olacaq xeyir qüvvələr olacaq, şər qüvvələr olacaq, sehrlər, hurilər,
pərilər, bunlar hamısı olacaq. Amma bu balaca uşağa nə qazandırır? Balaca uşaq bunu nə dərəcədə dərk eləyir? Əlbəttə ki, uşaqlar müəyyən yaşa çatdıqdan sonra istədiyi janrı seçəcəklər, istədiyi kitabı seçəcəklər və ya valideynləri ilə kitab dükanına gedəndə istədiklərini deyəcəklər, valideynləri alacaq. Yəni biz onun qarşısını ala bilmərik ki, uşaq müəyyən yaşa çatdıqdan sonra yox sən bu tipdə nağılı oxuma və ya əsəri oxuma, bunu oxu, bu mümkün deyil. Yəni təbii olaraq o uşaqlar o nağıllarla da tanış olacaqlar. Amma 3 yaş uşaqdır, 2 yaş, 3 yaş. Bu yaşda uşaqlara sehirli nağıllar olsun və ya biraz daha qəddarca olan nağıllar olsun. Bunlar uşaqlara axı nə qazandıracaq? Uşaq oradan nəyi özünə götürəcək, necə dərk eləyəcək, bu məsələ var. Ona görə də mən də nağıl səsləndirən zaman fikir verirəm ki, bu nağıllar daha bilgiləndirici, uşağa nəsə öyrədən olsun, uşağa hansısa məlumatı versin və uşaq da bundan maksimum dərəcədə faydalana bilsin. Amma əsas məsələ də var ki, valideyn uşaqla birlikdə o nağılı müzakirə eləyirmi? Çünki ola bilər ki, bu gün düzdür, dərsliklərə də bəzi nağıllar salınır, hansı ki, deyirəm ki, olmasa daha yaxşı olardı, daha erkən yaşlarda. Amma onu valideyn uşaqla müzakirə eləyərək ən azından onu oradan yenə də hansısa faydanı götürə bilərlər. Yəni valideyn özü uşağa çatdıracaq ki, burada xeyir nədir, şər nədir, yaxşı nədir, pis nədir, yalanı nədir, doğrusu nədir və s. Uşaqlara nağıl elə lap erkən yaşlarından əslində başlamaq olar. Lap körpə yaşından, yəni düşünüm ki, onun 2 yaşı var, 3 yaşı var. Hətta bəzi kitablar, yumşaq kitablar olur uşaqlar üçün. Heç orada sözlər də yoxdur, şəkillərdən ibarət. Onunla belə valideyn o şəkilləri uşağa göstərə-göstərə nağıl qurmuş olur artıq. Və elə balaca yaş uşaqlara da ancaq belə məlumat tipli nağıllar daha çox fayda verəcək. Heyvanlar haqqında ola bilər, təbiət haqqında, həyat haqqında ümumilikdə, yəni uşağı həyatla tanış eləyəcək nağıllar erkən yaş uşaqlar üçün daha faydalıdır. Bilgi alır, uşaq oradan məlumat alır. Çünki o beyin həmin yaşlarda 3 yaşa kimi hopur, hər şeyi özünə hopur, hər şeyi özünə çəkir. Buna görə də çalışmalıyıq ki, körpə uşaqları daha çox məlumat ötürə bilək. Valideynlərlə ünsiyyətdə olanda həmişə məsləhət görürəm ki, uşaqlara oxucu gündəliyi hazırlasınlar. Bu sadəcə bir rəsm albomundan hazırlamaq olar və balaca yaş uşaqlar, hansı ki hələ yazmağı, oxumağı bilmirlər, onlar ancaq şəkil çəkə bilərlər. Yəni biz onlara nağılı oxuduq, kitabı, əsəri oxuduq. Onlar isə həmin əsərdən nəyi çəkmək istəyirlərsə, qəhrəmanı bəlkə necə canlandırırlar, həmin yeri, məkanı, obyektləri, yəni nəyi çəkmək istəyirlərsə, o nağılın şəklini çəksinlər. Və valideyn də orada həmin tarixi və nağılın adını qeyd eləsin. Biraz böyük yaş uşaqlar isə özləri artıq yaza bilərlər nağılın adını, qəhrəmanların adını, sevdikləri, mənfi, müsbət obrazları, nağıldan nə əldə elədilər, nə xoşlarına gəldi, onlarda hansı hissləri yaratdı və s. kimi qeydlərini eləyə bilərlər. Bu yenə də baxır əlbəttə ki, uşağın istəyinə, nə qədər, nə yazacaq və s. Amma şəkil çəkmək elə bilirəm ki, lap kiçik yaş uşaqlarda, biraz böyük yaş uşaqlarda, yəni adı filan qeyd eləsələr də şəkil çəkməyi məmnuniyyətlə eləyirlər və bu bir xatirə kimi qalır. Gələcəkdə vərəqləyəcəklər ki, filan tarixdə mənə filan əsər oxunub. Mən o əsərdəki qəhrəmanı necə canlandırmışam, o nağılı necə canlandırmışam və o vərəqləri, səhifələri daha doğrusu maraqla vərəqləyəcəklər. O həmişə deyirlər ki, uşaq gərək kiçik yaşlarından evdə görsün ki, kiminsə əlində kitab var. Yəni uşaq görürsə ki, evdə oxuyan var, onun da həvəsi yaranır. Amma lap əvvəl əlbəttə ki, bəzən olur valideynlər deyirlər ki, axı mən necə eləyim, körpədir, kitab verirəm, cırır, dağıdır, tökür. Bunun üçün əslində uşaqlar ki, cırmaq vaxtları olur balaca uşaqların, alternativ oyunlar təşkil eləmək olar, fikirləşmək olar ki, məsələn, lazımsız kağız, küğüz, jurnal və s. uşaq bunlardan cırıb top halına salıb, tutaq ki, basketbol kimi oynaya bilər. O ehtiyacını onunla ödəyə bilər. Alternativ variantı ona verdik. Və kitabı isə biz cırmırıq, kitabdan öyrənirik. Yəni ona maraqlı şəkildə çatdıraraq, şəkilli kitablardan istifadə eləyərək elə bilirəm ki, kiçik yaş uşaqlarda da maraq oyatmaq olar. Və bundan əlavə də valideyn o nağılı necə danışır uşağa, valideyn necə səsləndirir. Bəzən olur ki, biz qulaq asırıq kanallarda, YouTube-da məsələn,
nağıl kanalları var, səsləndirirlər, amma dinləmək olmur. Yəni nağılın mövzusundan əlavə onun səsləndirilmə şəkli var ki, orfoepik qaydalar kobud şəkildə pozulur. Yəni bizim tələffüz qaydamız var ki, sözlər yazıldığı kimi tələffüz olunmur. Amma valideynlər olsun və ya elə nağıl səsləndirən başqa şəxslər olsun, elə bilirlər ki, nədənsə əsər oxuyuramsa, elə yenə də yazıldığı kimi oxuyuram. Bu da əlbəttə ki, o nağılın axıcılığını pozur. Valideyn fikir verməlidir ki, nağılda obrazlılıq olsun. Yəni surətlərə uyğun şəkildə tələffüz eləsin. Söhbət heyvanlardan gedirsə, o heyvanların səsini oxşadacaq kimi tələffüz eləsin və bu zaman uşağın diqqətini çəkəcək. Uşaq onu maraqla dinləyəcək, hətta bitirəcək, bitəndən sonra yenisini istəyəcək və eyni nağılı yenidən istəyəcək. İnanırsınız, o qədər olub ki, məsələn, mənə geri dönüşlər olub. Bir uşaq mənim səsləndirdiyim nağılı dinləyib və sonra o nağılı anası ona səsləndirəndə uşaq mənim səsləndirdiyim tərzdə anasından xahiş edir. Yox, orada filan heyvanın səsi filan cürəkdir və ya orada belə söz yox, belə. Yəni uşaqlar hər incəliyə fikir verirlər. Əzbərləyirmişcəsinə bütün sözlər necə idi, cümlələr necə idi, orada mimikaların necədir. Və bunlar elə bilirəm ki, uşaqlarda maraq yaradacaq. Və evdə də güşə ayırmaq olar. Nağıl oxumaq üçün xüsusi bir maraqlı bir güşə ayırmaq olar ki, uşaqlara bilirsiniz, belə şeylər daha çox cəlb eləyir. Oyun halına salaraq, hətta evdəki yumşaq oyuncaqlardan istifadə eləyərək yenə də teatrlaşdırmaq olar, səhnələşdirmək olar o nağılları və bu şəkildə də marağını artırmaq olar uşağın. Düşünürük ki, uşaqla birlikdə elə bil bu müzakirənin içində olmaq üçün uşağa da nağıl danışan zaman müəyyən suallar veririk, amma başqa bir fikir də var ki, uşağı əslində o aləmdən ayırmaq düzgün deyil. Yəni, valideyn nağıl səsləndirirsə, uşaq artıq o nağılın içindədir. Uşaq bir aləmdən başqa bir aləmə, bir hissdən başqa hisslərə qapılır həmin nağıl əsnasında və biz birdən nağılı bölüb başqa bir sual verdiyimiz zaman sanki uşağı o aləmdən ayırmış oluruq. Əslində, yəni dediyim kimi iki fikir var. Hər ikisini düzgün hesab eləyənlər var. Həm elə bu fikirlə ki, yenə suallar verərək, uşaqla müzakirə eləyərək uşağı faydalandırmaq olar və yaxud da toxunmuruq, nağıl bitir sonuna kimi, ondan sonra artıq müzakirəmizi eləyə bilərik. Mən düşünürəm ki, əslində bu yəqin ki, daha düzgündür uşaq. Çünki nağıllar uşaqların təxəyyülünü artırır. Nağıllar uşaqların xəyal gücünü artırır. Hətta indi bir çoxlarımız şəkilli nağıllardan istifadə edirik, amma şəkilsiz nağıllar da var. Bəzilərinə sıxıcı gələ bilər. Bəzi valideynlər elə daim axtarırlar ki, şəkilli nağıllar olsun, amma şəkilsiz nağılların özü belə uşaqların xəyal gücünü çox inkişaf etdirir. Çünki uşaq artıq orada oxunanı xəyalında canlandırır. O qəhrəmanı, qəhrəmanın geyimini, ətrafında olan obyektləri, yeri, məkanı, hamısını özü canlandırır və bu da uşağa ancaq və ancaq fayda verir. Buna görə də istənilən halda nə şəkilli, nə şəkilsiz qaçmaq lazım deyil, yəni. Əslində nağıllar lap əvvəllər böyüklər üçün yazılırdı. Yəni o zamanlar internetdir, televiziya idi, radiodur, belə şeylər olmadığı dövrlərdə insanlar özləri nağıllar qoşurdular, vaxtlarını maraqlı keçirirdilər və eyni zamanda da faydalanırdılar. Ona görə də həmin zamanların tələbinə uyğun şəkildə mövzular var. Məsələn, baxırıq ki, bizim əvvəlki nağıllarda ər-arvad münasibətləri, ailə-məişət münasibətləri, şahdır, padşahdır və s. belə məsələlərə toxunulur. Amma bugünün uşaqlarına bunlar nə dərəcədə maraqlıdır və ya nə dərəcədə lazımdır. Yenə qayıdıram əvvəlki məsələyə. Uşaq onsuz da bir müddətdən sonra bunlarla tanış olacaq. Amma balaca uşaqlara bu düşünürəm ki, artıq məlumatlardır, yersiz məlumatlardır və xüsusən də bəzi nağıllar var ki, çox sevilir. Məsələn, elə o Göyçək Fatma olsun ya da rus dilindən dediyimiz Zoluşka olsun. Belə nağıllarda hətta gender stereotiplərinə də toxunmaq istəyirəm. Baxırıq ki, qızlar
əzilirlər. Qızlar təzyiqə məruz qalırlar. Qızların qarşısında bir məqsəd yoxdur. Qızların maraq dairəsi yoxdur. Gördüyü bir iş yoxdur, ancaq ev işlərindən başqa və ya tutaq ki, ögey ana zülmünə məruz qalıb və ya gözləyir ki, hansısa ağ atlı bir şahzadə gəlsin, onu xilas eləsin. Ondan sonra həyat olacaq güllük, gülistanlıq. Necə deyirlər, o deyir, yağışdan çıxdıq, yağmura düşdük. Əslində bilmir heç sonrası nə olacaq, amma nağıllarda göstərilir ki, ondan sonra həyat gözəldir, həyat yaxşıdır və s. Və ya digər qızlar ki var orada, şahzadə, indi ayaqqabı kimin ayağına oldusa onunla da evlənəcək, amma digərləri də növbəyə düzülüblər ki, hansının ayağına olacaq, alınmadısa kör peşman evlərinə qayıdırlar. Yəni bu bizim qızlarımıza, qız övladlarımıza necə mesaj ötürür və ya elə oğlan övladlarımıza necə mesaj ötürür. Başqa əsərlərə fikir versək, o qədər əsərlər var ki, oğlan uşaqları, daha doğrusu kişi cinsinə mənsub olanlar nəyləsə məşğuldular. Kimsə qəhrəmanlıq eləyir, kimlərsə musiqiçidir, hansısa bir işin ucundan yapışıblar. Yenə qayıdıram həmin məsələyə ki, qızlarda isə bunu görə bilmirik. Və niyə görə bilmirik bəs? Bu eyni şəkildə cizgi filmlərində də əks olunur. Bunları dinləyən uşaqlar nə qəbul edirlər? Mən qızam, mənim işim ancaq ev yığışdırmaqdan ibarət olmalıdır, ancaq əmrlərə tabe olmaqdan ibarət olmaqdır və müəyyən yaşa çatdıqdan sonra da bəzənməliyəm, düzənməliyəm, gözəl görünməliyəm ki, kimsə məni bəyənsin və mən də o insana ərə gedim. Oğlan uşaqlarını bəzən daha çox rol verilməsi ki, sən oğlansan, sən qardaşsan, sən böyüksən və s. və ilaxır. Baxırsan ki, hətta ailələrdə belə bacının üstündə bir qəribə bir şiddət olur oğlan uşaqlarında. Acıqla ona davranırlar. Hətta bizim qonşumuzda da biri var, uşağı bacısını həyətdən çağırır şiddətlə, evə gəl, tez elə. Baxırsan ki, yaş fərqləri də elə də böyük deyil. Düşünürsən ki, çünki cəmiyyətdə oğlan uşaqlarına tamam başqa gözlə baxılır, qız uşaqlarına başqa gözlə baxılır və bəzən bu əsərlərdə də öz əksini tapa bilir. Ətrafdan aldığı informasiyadır, bu cizgi filmləri olsun, nağıllar olsun, əsərlər olsun və ya evdə gördüyü münasibətdən o uşağın artıq sanki əlinə bir səlahiyyət keçir ki, mən belə eləməliyəm, belə davranmalıyam və belə də davranır. Təəssüf ki, təsiri böyük olur. Və valideynlər də bəzən bunu diqqətdən qaçırırlar. Elə bilirlər ki, elə belə də olmalıdır. Hətta oğlan uşaqlarına da ağlama, kişilər ağlamaz, belə olmaz, elə olmaz kimi şərtlər qoyurlar. Bunları onlara aşılayırlar və bu da oğlan uşaqlarında da hisslərin bastırılmasına və gələcəkdə də o bastırılan hissləri sərt şəkildə üzə çıxmasına səbəb olur. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir.
Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.